Salam varım sizlere. Xələzlər kimdilər? 1940'da, yəni 82 il bundan qabaq, Professor Minowski, turkolojist məşhur almanı gəlir Savəyə və Dəskird və Xələzistanın mərkəzi Dəskirddə Xələz dili mordunda təhqiq edir. Onun nəzərinə görə Xələz türk dili lap qədimi və köhnə türklərin dilidir və bütün türk ləhcələrinin anasıdır. Xələzlər hududən 800 il bundan qabaq Hindistanda hükumət ediblər və orada türk və İslam fərhəngini göstəriş veriblər və yayıblər. Xələzlər məşhurdurlar ki, bahuş insanlar olanla, mütədil və mütəhid və saz və söz bilən insanlar olanla, riyaziyyatda qəvi olanla və sünnətlərinə ehtiram qoyanlar.